Kanalımıza müraciət edən Xəzər İnşaat 21-ci əsr şirkətinin Kristal Abşeron MTK-ya məxsus olan Bakı şəhəri Nizami rayonu Məsəd Gəncəvi küçəsi 130C və Rüstəmov 20/2 ünvanlarında yerləşən yeni tikildə yaşayan sakinlər bildirirlər ki, sözü gedən MTK-nın sakinlərin hüquqları ilə əlaqədar təyin edilmiş ofisi şikayətlərə və müraciətlərə baxmır. Sakinlər ümumi yığıncaq keçirilmədən yaşayış binasının idarə edilməsinin Nizami 9 mənzil mülkiyyətçiləri müştərək cəmiyyətinə həvalə edildiyini də əlavə edirlər. Onlar deyir: Stat. Tərəflər arasında xidmət müqaviləsi bağlanmadan sakinlərdən hər mənzil üzrə pul vəsaiti yığılmaqdadır. Sakinlər tərəfindən istismar yığımı üzrə alınan ödənişlərin hansı məqsədlər üçün xərcləndiyi barədə məlumatlar tələb edilməsinə baxmayaraq heç kəsə bu hesabatlar verilmir. Binanın yanğın sulu söndürmə, yanğın xəbər vermə, tüstü sovurma sistemləri işləmir. Təxliyə üçün nəzərdə tutulmuş giriş qapısı bağlıdır. Bununla da baş verə biləcək hər hansı yanğın hadisəsi zamanı sakinlərin həyat və sağlamlığına ciddi təhlükə yaradan yüksək risklər yaranmaqdadır. Əlavə olaraq binada tikinti işləri yekunlaşmasına baxmayaraq hələ də iki bina arasında park kimi layihələndirilən həyat yanı ərazidə tamamlama işləri aparılmayıb. Parking sahəsinə giriş üçün tikinti işləri ümumiyyətlə başladılmayıb. Statın sonu. Sakinlər həmçinin sayğacların alınması və quraşdırılması üçün onlardan 870 manat məbləğ alındığını bildirir. Bütün bu problemləri əhatə edən şikayət məktubunu Azərbaycan Respublikası Prezidentinə də göndərdiklərini qeyd edirlər. Məsələ ilə bağlı Kristal Abşeronun mətbuat katibi ilə əlaqə saxladıq. O isə öz növbəsində Xəzər İnşaat MMC-ni məlumatlandıracağını və yazılı mövqeyi göndəriləcəyini bildirsə də, üzərindən müəyyən zaman keçməsinə baxmayaraq mövqeyini əldə edə bilmədik.